Ölkədə koronavirusla bağlı epidemik vəziyyət ən pikədə çatıb. Hər gün antirekord rəqəmlər qeyd alınır. Rəqəmlərin bu həddə çatmasının başlıca səbəbi əksər şəxslərin vəziyyəti hələ də ciddiyə almamaları, mövcud qaydaları pozmaları və tövsiyələrə əməl etməmələridir. Çalışmalıdır ki, kütləvi ictimai tədbirlərdə və əsasən yas mərasimlərində və yaxud hər hansı bir qonaqlıqlarda uzaq dursunlar. Kontakta olduğu digər insanlara, iş yoldaşlarına, ailə, dost, tanış və yoluqdura bilirlər. Bu isə öz növbəsində virusun geniş əhali kütləsi içərisində yayılmasına gətirib çıxardır. Eyni zamanda bir çox insanlar özləri bu kimi qriplərinin əlamətlərini gördükdə, onlar qrip və ya soyuqdaymə olduğunu zədd edərək ev şəraitində müalicəyə başlayırlar. Və bu da xəstəliyin daha da ağırlaşmasına səbəb odur. Həkim Nərgiz Kərimovanın sözlərinə görə xəstəliyin ağırlaşması daha çox 60 yaşdan yuxarı və immun sistemi zəif olan şəxslərdə müşahidə olunur. Evdə qaldıqda otaqın havasını tez-tez dəyişdirmək lazımdır. Əgər evdə xəstə insan varsa, mütləq ayrı-ayrı otaqlarda qalınmasını zərurət duyulur. Hərarətin qalxması, qripə bənzər əlamətlər, quru öskürək kimi əlamətlər hiss etdikdə təcili həkimlə əlaqə saxlamaq lazımdır. Virus infeksiyalara dözümlüyün artırmaq üçün gündəlik rasiyonunuzda vitaminlərlə zəngin qidaların istifadə olunması, həmçinin bol-bol meyvə tərəvəzdən istifadə olunması tövsiyə olunur. Gün ərzində çoxlu miqdarda maye içməyiniz də məsləhət görülür. Hazırda çarpayı fondunun artırılması, zəruri dərman vasitələrinin tədarükü, yeni xəstəxanaların tikilməsi, həkim və tibbi personalın mobilizasiyası nəticəsində yalnız 40 min nəfərdən çox xəstənin müalicəsi mümkündür. Vətəndaşlar imkanların məhdud olduğunu və bu say həddinin aşılmamasının vacibliyini nəzərə almalıdırlar. Əgər qaydalara əməl olunmazsa, qarşıdakı günlərdə yoluxma sayının 5000-6000 nəfərə çatacağı gözlənir. Artım dinamikasının qarşısını almaq üçün isə gələn həftədən ölkədə yenidən sərt karantin rejimi tətbiq olunacaq. Bilura Mikayılı, Tele Səhər.